Biz dayanmadıq, işlədik, maksimal dərəcədə çalışdıq ki, yəni daha bu çətin vaxtda daha yaxşı işləyək, bu çətin vaxtda daha aktiv olaq və bizə dəstək olan aydın məsələdə həm dövlətimiz, həm də bizim fəxri üzvlərimə böyük bir təşəkkür bildirmək istəyirəm. Öz komandamıza burada əziyyət çəkən Elnur var, Yaqub var, Sadiq var, Natiq var. Yəni çox adamlar var ki, hansı ki bizə kömək olurlar. Fuad özü görürdü, həm də hamı ilə əlaqə saxlayırdı. Hamı da yəni köməyini əsirgəmədi. Sağ olsunlar bütün üzvlər. Yəni kimlərə qeyd olundu, kimlərə müraciət olundu ki, biz bugünkü günləri gedirik yardıma. Hamı yəni necə deyim, böyük bir canla başla və ona görə hamıya böyük bir təşəkkür, hamıya, yəni kimlər ki var və inşallah mənə gəlir ki, bundan sonra biz daha güclü olacaq. Motivator ailəsi və fəxri üzvləri daha da inşallah artacaq. Çünki o qədər insan var ki, hal-hazırda hansı bizim marağımızda olan insanlar ki, hansı ki göstərək, çəkək, yəni işıqlandıraq onların işlərini, onların uğurlarını. Çünki gələcəkdə biz güclü olmaq üçün biz güclü bir gələcək yetişdirməliyik. Mən də öz növbəmdə motivator komandasına təşəkkür bildirirəm. Həqiqətən də bir gündə motivator komandası dayanmadı və çalışdığı qədər dəstəyini və faydasını verməyə davam elədi və fəxri üzvlərdən Arif Zeynalova da can sağlığı arzu edirəm. Bir də səhhətində müəyyən problemlər var. İnşallah ən qısa zamanda səhhəti normallaşacaq. Yarandığı tarixdən motivator layihəsi çalışıb ki, yalnız fayda versin. Çəkdiyimiz insanlar da təbii ki, seçilmək insanlardır. Motivator layihəsinə müraciət edən insanlar bilir ki, biz yəni, hər kəsi də çəkmirik. Biz həqiqətən də öz sahəsində böyük uğurlar qazanmış və öz sahəsinin liderlərini çəkirik.